İfade azatlığı bilirsiniz ki her bir insanın insan olması gereği, bir sosyal varlık olarak insan özünü ifade etme ihtiyacı hisseder. Yani insan sözü ünsiyet sözünden doğma bir sözdür. Bu bakımdan insanın ünsiyete ihtiyacı var. Ünsiyet sözlerle, kelimelerle, jestlerle, hareketlerle kurulan müeyyen hareketlerin bütünüdür, sözlerin bütünüdür. Bu bakımdan herkes bu veya diğer formada istenilen hadiseyle bağlı, istenilen meseleyle bağlı, hatta istekleriyle bağlı özünü ifade etmeye ihtiyacı hisseder. Bu bakımdan ifade özü çok genişdir. Ve bu ifadenin aslında korunan tarafı da ifade hüququ, ifade azatlığı hüququ faktik olarak ifadenin bütün formalarını ihat edir. Yani bizim konstitüsyamıza baksak, konstitüsyamızın 47. maddesi söz azatlığı deyir. Aslında ifade sadece sözden ibaret değil. Söz onun bir formasıdır. İnsanlar bəzən susarak da özünü ifade edebilir. Bunun çok meşhur bir hatıralarda kalmış, tarihe geçmiş bir hadise var. Vaktiyle Adnan Menderes'in Türkiye'de başnaziri, Aslan'dan sonraki onu edam edirlər. Ondan sonra rejim biraz yumuşalır ve onun partiyasına imkan verirler ki, o serbest toplaşarak özlerini ifade edersin, miting geçirsin. Ama yine de her bir rejim olur ve onlara deyirlər ki, bu çok hükümeti rejimi tənqid edə bilməzsiniz. Maraqlıdır ki, o zaman Menderes'in xanımı çıxır tribunya və çıxıb yaşmağını bağlayır, susaraq 5 dəqiqə durur. O rejime olan etirazını o formada ifadə edir. Bu baxımdan ifadə azadlığını biz sadəcə sözlərlə məhdudlaşdırsaq, bu çox dar olar və anlamsız olar. İstənilən bir rəsim əsəri, rəssam özünü onda ifadə edir. İstənilən bir müğənni, bir bəstəkar bəstəsində, ifasında özünü ifadə edir. İstənilən bir şəxs danışığında, hərəkətində, idmançı idman hərəkətlərində və yaxud stilist, modelist, modeldə özünü ifadə edir. Ona görə ifadə azadlığı deyəndə biz bunun bütününü bunun içinə qoyduğumuz zaman doldura bilirik. Əks halda biz sadəcə sözü qoruma düşüncəsində olsaq, sözsüz ki biz ifadə azadlığını yanlış anlar və yanlış yorumlamış oluruz. Ümumiyyətlə, hər bir azadlığımız, biz düşünməliyik ki, azadlıqlar sərhədsiz deyil, hökmən bir sərhəddi vardır bunun. Bu azadlıqların sərhədləri başqalarının azadlıqlarının mövcudluğu ilə məhdudlaşır. Yəni, sizin azadlığınızın başladığı yerdə mən öz azadlığımın məhdudlaşdırılmasını dərk etməliyəm, hiss etməliyəm. İfadə azadlığı da belə bir şeydir. Mən özümü istədiyim formada ifadə edə bilərəm, istədiyim şeyləri deyə bilərəm, amma bu zamanda başqalarının hüquq azadlıqlarına zərər verməyəcək şəkildə olmalıdır bu. Yəni, ifadə azadlığı da digər azadlıqlar kimi bir sərhəddi var. Və bu sərhədlər qanunla qorunan sərhədlər deyirik biz buna ki, bunlar nədir? Bunlar hökmən ifadə azadlığının özünə zərər vurmayan, özünü birbaşa ortadan qaldırmayan, amma onun istifadəsini müəyyən mənada törpüləyən, azaldan, çərçiviyə salan azadlıqlardır, da məhdudiyyətlərdir. Və bu məhdudiyyətlərin içərisinə başqa şəxslərin, məsələn, əgər biz özümüzü ifadə etməkdən, mediada danışmaqdan ya da mətbuatda yazmaqdan, bir reportaj hazırlamaqdan söhbət gedirsə, ondan danışırıqsa, o zaman biz fikirləşməliyik ki, orada adı keçən şəxsin hüquqlarını qoruyaq. Yəni bu nə mənada? Ona böhtən atmayaq, onu təhqir etməyək, ifadələrimizi elə seçək ki, ona zərər verməyək, onun haqqında yalan danışmayaq. Yaxud da biz tutalım hadisə baş verib, bu hadisəyə reaksiya bildiririk, öz etirazımızı bildiririk. Hər hansı bir hadisə ola bilər, sosial hadisə. Biz orada insanları gəlin bu rejimi dağıdaq, yıxaq, yox eləyək, gəlin ümumiyyətlə yeni bir sistem quraq deyib, məsələn, konstitusiyalı quruluşu zorla dağıtmağa yönəlik çağırışlar etməməliyik. Yaxud insanların mənəviyyatının əleyhinə yönəlmiş hər hansı bir ifadə formasını seçməməliyik. Buna təhqiramiz ifadələr, söyüşlər və yaxud da ifadə biraz əvvəl dedim, video formasında ola bilir, şəkil formasında, səs formasında ola bilir. Bu tip görüntüləri biz götürək ki, bu mənim ifadə azadlığım var, pornografiyaya. Belə bir şey yoxdur. Yəni, ifadə azadlığı mahiyyət etibarilə məhdudlaşacaq azadlıqlardan da. Amma bir məqamı xüsusilə vurğulayım ki, bu da ifadə azadlığının bir çox azadlıqların bilirsiniz ki, məhdudiyyətləri var və bu məhdudiyyətlər başqa hüquqlar doğduğu zaman onları qorumaq üçün yaranır. İfadə azadlığında bir önəmli məqam var. İnsanlar özünü ifadə edərkən bəlli fikirləri olur. Öz fikrində qalma hüququ mütləq hüquqdur. Bu nə deməkdir? Məsələn, mən bir insan haqqında belə yaza bilərəm ki, bəli, mən filankəsi sevmirəm. Filankəs mənə görə mənim istədiyim çərçivədə olan bir adam deyil, siyasətçi şəxs haqqında danışmış olsam. Və onu bir hədəf alıram özümə. Və mən müəyyən fikirdəyəm, mən onu sevmirəm. Və buna uyğun şəkildə də biraz tənqidin dozasını yüksəldib, çox sərt də tənqid edirəm.
Birileri mənə deyə bilməz ki, sən fikrini dəyiş. Mənim tənqid etmək hüququm var və mən öz fikrimdə qalma hüququna malikəm. Əgər mən faktı təhrif etmirəmsə, yəni bir adam oğru deyil ki, mən ona oğru dediyim zaman bu artıq faktı təhrif etməkdir. Mən oğru demişəm və oğru da deyəcəm deyə bilmərəm. Amma mən bir adam düşünürəm ki, humanist insan deyil desəm, yəni bu mənim qiymətləndirməmdir. Qiymətləndirməyə baxımından fakt deyil və qiymətləndirəcəyiniz bir ifadənin dəyişməsini birindən tələb etmək mümkün deyil. Nə mənada? Məhkəmə qərar çıxarır, filan kəs təksif versin və üzr istəsin. Təksif vermək başa düşülür. Əgər faktı tərif etmişsinizsə, təksif verəsiniz. Amma üzr istəmək misalı insanın artıq öz fikrindən dönmə anlamına gələr ki, bu doğru deyil. İnsanlar bir düşüncəyə sahibdirsə, bu mütləqdir və heç kimsə, elə bizim Konstitusiyamızın 47-ci maddəsi də deyir ki, kimsənin fikrindən döndərməyə məcbur etmək olmaz. Özünü ifadənin istisnası var. Özünü ifadənin istisnası budur ki, mən hər şeyi deyə bilərəm, amma söyüş söyə bilmərəm qarşımdakına. Mənim söyüş söymə azadlığım da var. Amma söyüş söymə azadlığımı mən başqa şəxsə qarşı istifadə edə bilmərəm, o məhdudlaşır. Yaxud da mən birilərini tənqid edə bilərəm, amma təhqir edə bilmərəm. Amma böhtən ata bilmərəm. Yaxud mən deyək ki, müəyyən mənada ixtişaşa çağırış edə bilmərəm. Yaxud da məhkəmənin nüfuzuna zərər verə bilmərəm. Yəni, mən bu saydıqlarım əslində Avropa Konvensiyası 10-cu maddəsində də bizim 2002-ci ildə insan hüquq və azadlıqlarının tənzimlənməsinə dair konstitusiya qanununda qəbul olunub. Orada da 3-cü maddədə məhz məhdudlaşdırmanın hüquqi əsasları dediyimiz zaman ifadə azadlığının da məhdudlaşdırılacaq əsasları belə sadalanıb. Ancaq dediyim kimi, öz fikrində qalmaq isə bu artıq ifadə etmək deyil, fikirdə qalmaq ifadəsi. Siz fikrinizi dəyişməyi heç kimsə sizə məcbur edə bilməz.